Salam əziz izləyicilər. Keçən dəfə sizinlə bir xeyli videolar çəkdik fermadan, yadınıza gəlsə. Orada da alternativ enerji var idi. Malik dayının ucuqar fermasında elektrik enerjisini alternativ enerji ilə təmin edirdi. Orada günəş paneli ilə külək turbini quraşdırmışdılar. Mən də sizə söz vermişdim ki, həmin yoldaşlar barədə sizinlə çəkiliş eləyəcəm, tanış eləyəcəm sizə. Elə olan istehsalat müəssisəsinə gəlib çıxmışam. Özüm də texnologiya həvəsli adamam, özüm texnologiya insanıyam. Elə içəri girən kimi o texnologiyanın nüanslarını hiss edirsən, yaxşı da küləkli havadır. Görürsünüz, burada da külək turbini quraşdırırlar öz müəssisələrində. Müəssisənin 80% işini bu elə günəş paneli, istilik kollektoru, bir də külək turbini vasitəsilə həll edirlər. Burada müəssisənin əsas istehsalat otağı. Həqiqətən cavan da olsalar, gözəl işlər görürlər bu yoldaşlar. Əzizlər, indi o fermada göstərdiyim o alternativ sistemi çəkən yoldaşlarla gəldik, tanış olduq. Şirkət haqqında Sənan qardaş biraz məlumat verəcək bizə. Hal-hazırda olan istehsal müəssisəsindəyik. Komandalarını çəkdim, istehsal müəssisələrini çəkdim. Xeyli texniki məlumatlar da aldım. Çox xoşuma gəldi. Bu günləri Azərbaycanda innovativ işlərlə məşğul olan insanları biz də platformamızda geniş işıqlandırmağa çalışırıq. Çox təəssüf ki, hələ ki, robotlardan ancaq məqalə yazırıq. Dronlardan məqalə yazırdıq, artıq dronlarla bağlı bir çalışmamız var. Amma alternativ enerjini artıq Azərbaycanda eləyən insanlar var, oğlanlar var. Sənan, məlumat ver şirkətimiz haqqında. Bizim şirkətimiz ümumiyyətlə alternativ enerji məhsulları ilə məşğul olur. Bura hələ ki, külək turbinləri, günəş sistemləri, günəş panellərinin quraşdırılması və həmçinin su istilik kollektorlarının istehsalı ilə və quraşdırılması ilə məşğuluq. Əvvəllər, belə deyim, yalnız da quraşdırılma ilə başlasaq da, həm qiymət baxımından, həm sonra, belə deyim də, həm bir tərəfdən fəsil olaraq əlverişli olduğuna görə bu sistemlər düşündük ki, yayğın formada istifadə eləmək lazımdır və ona görə qiymətin biraz uyğunlaşdırmaq lazımdır. Asta-asta istehsalata başladıq bir tərəfdən. Mən bilən siz hamınız bir mühəndis dostlar qrupusuz, belə deyək. Və nəyə görə alternativ enerjiyə meyil elədiniz? Belə deyim də, ölkəmiz həm bir tərəfdən fəsil olaraq buna uyğundur, həm günəş baxımından. Avropada günəş bizim qədər çox olmadığı halda geniş istifadə olunur, amma Avropada bundan kifayət qədər fayda götürür. Həm də innovasiyadır, hər halda ona cavanların innovasiya marağı həvəsi çox olur. Təbii, öz yerində. Və bunu, əziz izləyicilər, bunlar bu sistemləri təklif eləməklə yanaşır, həm də istehsalına da başlayıblar. Bax, bu da onların gözəlliyidir, üstünlüyüdür əslində. Biz də platform olaraq inşallah belə işləri hər zaman dəstəkləyirik. Nəyə görə sən, belə deyək də, aqro sektora daha çox meyil edirsiniz? Belə deyim, alternativ enerjiyə daha çox, belə deyim, elektrik olmayan yerlərdə daha çox ehtiyacı var. Həmçinin düşünürük ki, onların daha çox ehtiyacı var. Çünki aqro sahədə
belə deyim də, bir fermerin işi elektriklə kifayət qədər yüngülləşir. Qobustanda sözlə tanış olduz hər halda. Orada mən videoda baxdım, özü də tanış olduz ki, bir fermerin ən azından 20-dən artıq problemi sadəcə elektriklə aradan qalxdı və həll oldu. Yəni, bizim məqsədimiz də əslində insanların işini asanlaşdırmaqdır. Yalnızca alternativ enerji məhsulları deyil, həmçinin hal-hazırda kənd təsərrüfatında bəzi məhsullarla da məşğuluq ki, belə deyim, avtomatlaşdırma işləri ilə. Xoşuma gələn nüans da olmuşdur, əzizlərdir. Yəni, bizim Azərbaycanda zəhmətkeş insanlar çoxdur. O dağın başında malik kişi kimi fermerlərimiz çoxdur. İnternetdən uzaq, elektrikdən uzaq, infrastrukturdan uzaq insanlar orada istehsalla məşğul olurlar. Çox təəssüf ki, bizim cəmiyyətimiz də istehlak eləyən cəmiyyətə çevrilir getdikcə. Hər şeyi Avropadan idxal eləməyə çalışırıq. Bax, Sənangilin də bir gözəlliyi odur ki, bu şirkətin. Bunlar şəhər yerində hazır həllər satacaqlarına. Gedirlər o fermerlərin, o fermerlər kimdir bizim qohumlarımızdır, qardaşlarımızdır, dostlarımızdır, bizim insanımızdır. Onlara gözəl həllər təqdim eləyirlər və onun da mükafatını elə yerində də görürlər. Həqiqətən insanların üzü gülür. Biz o fermada gördük nə qədər xaladeniki olmurdu, ətləri xarab olurdu. Fermada uzaq yerdə heyvan kəsib yiyirlər, bu soyduğu mütləqdir. Fermanın özünü işıqlandırmaq lazımdır, generator problem olurdu. Bax, bu şəkildə sizi də təbrik edirəm ki, agrosektora mail elədiyinizə görə bir ayrıca sizə də təşəkkür düşür. Sistemlərimiz neçə gün ərzində qurursunuz, necə baş verir, bu proses necə gedir? Sistemin bölgündən asıl olaraq dəyişir, belə deyim də. Fermada təbii ki, indi müxtəlif ferma üzvləri var. Bəzi fermalar yalnız da işıqlandırma istəyir. Sizin gördüyünüz sistem biraz böyük sistem idi, amma təbii ki, bir neçə gündən artıq çəkməmişdir quraşdırmamızda. Yəni, quraşdırdığımız gündən artıq öz işləşdiyini göstərir. Elə qısa müddətdə qurmaq olur. Bəli, yəni maksimum 4 günə, 3 günə artıq biz onu quraşdırdıq və həmin günə... Testi də eləyirsiniz. Testləri onsuz da biz artıq burada quraşdırılmış, məsəl üçün gördüyünüz bu külək turbinləri və indi buradan görsənmir, digər tərəfdə günəş panelləri var ki, burada həm gördüyünüz bu obyekt hamısı bizim öz alternativ enerji sahəsində işıqlandırılır, həmçində, belə deyim, testlərimizi artıq biz burada aparıb gedirik. Yəni, orada test aparmağa da ehtiyac olunur. Quraşdırırıq, tam təhvil veririk qarantiyasından bir yerdə. Orada quraşdırılan sistem artıq bir ildən artıqdır ki, fasiləsiz işləyir. Yəni, bir neçə gün maksimum ola bilsin ki, fasilə ola bilsin. Amma, yəni, hər halda bir fermerin işıq problemi, elektrik problemi 95% deyilmişsə, həll eləmişik artıq. Alternativ enerjinin başqa üstünlüyü də hər halda doğa dostu olmaqdır da belə. Zərərləri minimum olmalıdır. Yəni, mən fermerəm, gəldim bunu sizdən aldım, quraşdırdım sistemi. Belə güclü texniki dəstəyə də ehtiyac yoxdur, özü üçün işləyir orada. Belə deyim, lazımı bütün texniki dəstəyə veririk. Amma bu sistemlər həqiqətən bir texniki dəstəyə ehtiyac duymur. Müəyyən bir baxım var ki, hardasa, belə deyim də, standart hardasa 5 ildən və ya 8 ildən bir akkumulyatorlardan baxım lazım ola bilər. Bu standartdır. 5 il çox uzun müddətdir, yaxşı dəyərlədir. Hətta 5 ildən də artıq ola bilər. Bu standartdır. Ondan əlavə o turbinlərin, məsəl üçün, bir neçə ildən bir baxım məsələsi var ki, çox cüzi məbləğlə bu baxım həyata keçirilir. Hətta səninlə danışanda sən vurğulamışdın ki, külək turbinini fermada tətbiq eləmək daha uğurludur, nəinki bina evlərində. Hə, belə deyim, külək turbinlərinin səsini hiss edirsiniz hər halda. Yəni, şəhər mərkəzində ona görə insanlar səsinə görə bəzən narahat ola bilərlər, amma biz də artıq bunun səsi ilə bağlı problemi həll eləməyə çalışırıq, üstündə işlər gedir öz yerində. Fermalarda, belə deyim, daimi elektrik lazım olur ki insanlara. Yalnızca günəşdən alabılır, rezerv küləyi quraşdırırıq ki, hər halda hər ehtimalda bir problem çıxmasın deyə. Təbii ki, bu istifadəsindən asılı deyə, bizə qoyduğu tələbdən asılıdır. Hal-hazırda hansı həllərimiz var? Mən bilirəm, çox şeyin üzərində çalışırsınız siz, innovativ komandasınız. Hal-hazırda məşğul oluruq günəş panelidir, günəş panelləri, külək turbinlərinin quraşdırılması, isti su kollektorlarının quraşdırılması. İsti su kollektorları, o nədir? Onun haqqında da qısa. İsti su kollektorlarında məqsəd... Mən onu İsraildə görmüşdüm, bütün damların başında. Eyni. Sadəcə orada belə bir şey var, birinci işıq olmalıdır. Birinci, yəni təbii ki, işıq olmalıdır həmin yerdə. İşıq, yəni günəş. Yox, burada elektrik nəzərdə tuturam. Elektrik olmalıdır həmin ərazidə. Ondan sonra biz su kollektorlarımızı quraşdırırıq və ərazinin, belə deyim, yaşayış məntəqəsinin deyə isti su ehtiyacına uyğun olaraq kollektor quraşdırırıq, kollektor sahibə boiler quraşdırırıq.
Və tam avtomatik formada günlük isti su ehtiyacınızı ödəyir. Onun da istehsalının böyük hissəsini siz burada ödəyirsiniz. Onun demək olar ki, belə deyim də, bu sistemlərdə hazır aldığımız məhsullar var. Turbin olsun. Hissələr. Hazır aldığımız hissələr var, amma orada demək olar ki, yoxdur. Əla. Çünki kollektorun özünü də özümüz istehsal edirik, həmçinin kollektorun kontrollerini də özümüz istehsal edirik. Artıq biz bu alternativ enerji məhsullarında, turbinlərdə və yaxud panellərdə kontrollerlərini, içəridə sizə məlumat verdilər yəqin ki, kontrollerlərini özümüz istehsal etməyə başlamışıq. Artıq kifayətlə irəli də getmişik, istehsal etmişik də. Amma kollektorla bağlı proyektimiz artıq yekunlaşır. Çox gözəl. Yəni, anda, rahatlıqla o məhsullarımızda Made in Azerbaycan yaza bilərsiniz. Yazırıq. Hətta biri yazın, gözəldir. Biz də yerli istehsalı hər zaman dəstəkləyirik. Dəxli yoxdur. İnək də yerli istehsaldır, qoyun da yerli istehsaldır. Bax, bunlar da sənayemizdir inşallah. Bunlar da inkişaf elədikcə, cəmiyyətimiz inkişaf eləyəcək. Belə deyim sizə, yerli istehsal elə bir mövzudur ki, bu çox zəncirvari bir prosesdir. Yəni, yerli istehsalın hər bir parçası digər yerli istehsalçıya dəstək deməkdir. Yəni, burada əgər ölkə daxilində nəyisə istehsal edirsə, nəyisə alırıq və nəyisə yerli istehsal edənlərdən alırıq. Ona görə bu zəncirvari olaraq bir neçə iş yerini təminatdır. Həmçinin, necə ki, biz bir fermerin belə deyim, işlərini asanlaşdırdıq, onun istehsalına dəstək olduq. Biz də millət olaraq da biraz təəssübkeş olmalıyıq, əziz edəcək. Yəni, biz yerli istehsala 20%-də, 50%-də yerli istehsaldırsa, mütləq şəkildə biz ona təəssübkeşdiyimiz olmalıdır, sahib çıxmalıyıq. Razıyam. Təşəkkür. Sənə Allah razı olsun.